Sentyabrın 27-sindən Ermənistanın təxribatı nəticəsində mülki əhaliyə, dövlət əmlakına, infrastruktur və sahibkarlıq obyektlərinə dəymiş ziyanın qiymətləndirilməsi və aradan qaldırılması, əhaliyə kompensasiyaların ödənməsi istiqamətində bütün tədbirlər nəzərdə tutulmuş müddətlərdə tez bir zamanda həyata keçiriləcək. Millət vəkili iqtisadçı Vüqar Bayramovun sözlərinə görə bu maddi yardımlar mərhələli şəkildə baş tutacaq. Erməni silahlı qüvvələr tərəfindən mülki vətəndaşlarımızın məişət əşyalarına dəymiş ziyanın aradan qaldırılması üçün hər bir ailəyə 6000 manat vəsaitin ayrılması, eyni zamanda şəxsi əşyalara dəymiş ziyan ödənilməsi üçün isə 1500 manat vəsaitin ayrılması nəzərdə tutulub. Eləcə də müharibə nəticəsində digər formada ziyan dəymiş vətəndaşlarımız üçün 1000 manat vəsaitin ayrılması nəzərdə tutulub. Millət vəkilinin sözlərinə görə vəsaitlərin ayrılması, maddi dəstəyin həyata keçirilməsi ondan xəbər verir ki, vətəndaşların sosial təminatının gücləndirilməsi sosial-iqtisadi siyasətdə prioritet istiqamətlərdəndir. Mənasi etibarilə Erməni silahlı qüvvələr tərəfindən dəymiş ziyan dövlət tərəfindən kompensasiya olunacaq. Bu təbii ki, nəticə etibarilə imkan verəcək ki, vətəndaşlarımız savaş dövründə Erməni silahlı qüvvələr tərəfindən dəymiş ziyanın Azərbaycan dövlət büdcəsi hesabına kompensasiyasını maddi dəstək formasında maliyyə vəsaitini əldə etmək imkanları qazansınlar. Təbii ki, savaşın iqtisadi nəticələrin aradan qaldırılması baxımından çox vacibdir və bir mənalı şəkildə bu təsdiq edir ki, Azərbaycan dövləti həm savaş müddətində, həm savaşdan sonraki müddətdə Azərbaycan vətəndaşının yanındadır və Azərbaycan vətəndaşının dəstəklənməsi növbəti mərhələdə də davam etdiriləcək. Erməni təxribatı nəticəsində dəyən ziyanın aradan qaldırılması barədə Prezidentin sərəncamına əsasən Baş nazirin rəhbərliyi ilə Dövlət Komissiyası yaradılıb. 11 işçi qrup təşkil edilib. Həmin işçi qruplara 11 rayon üzrə zərərin müəyyənləşdirilməsi ilə bağlı tapşırıqlar verilib.